əliyə olan şəxslər üçün aylıq sosial müavinətlər. Çernobil atom elektrik stansiyasında hərbi xidmətlə əlaqədar və ya hərbi xidmət vəzifələrinin yerinə yetirilməsi ilə əlaqədar 50 olan şəxslərə, orqanizmin funksiyalarının 81-100% pozulması ilə əlaqədar 220 manat, orqanizmin funksiyalarının 61-80% pozulması ilə əlaqədar 180 manat, orqanizmin funksiyalarının 31-60% pozulması ilə əlaqədar aylıq olaraq 120 manat məbləğində müavinət ödənilir. Vafat etmiş şəxsin 18 yaşınaadək əlliyi müəyyən edilmiş, 18 yaşdan yuxarı əlliyi müəyyən edilmiş övladına ailə başını itirməyə görə 100 manat məbləğində müavinət ödənilir. Ümumi xəstəlik, hərbi xidmət dövründə xəstələnmə, əmək sədəsi və peşə xəstəliyi, hərbi mayitlar keçirilən zonada olmaqla əlaqədar, Çernobil atomelektrik stansiyasında qəzanın ləğvi ilə əlaqədar əlliyə görə e, orqanizmin funksiyalarının 81-100% pozulması olarsa 220 manat Organizmin funksiyalarının 61-80% pozulması halında 180 manat, organizm funksiyalarının 31-60% pozulması ilə qədər 120 manat aylıq müavinət ödənilir. Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar və 1990-cı il 20 yanvar hadisələri ilə qədər 50 e, olmuş şəxslərə organizmin funksiyalarının 81-100% pozulması ilə qədər 220 manat Organizm funksiyalarının 61-80% pozulması ilə qədər 180 manat, orqanizm funksiyalarının 31-60% pozulması ilə qədər 120 manat aylıq müavinət ödənilir.